Sitelerden birinde bütün sözlerde uzun telaffuz olunan kapalı sayt var. Kapalı saytlarımız I, I, U, Ü saytlarıdır. Ve sözümüzde uzanan saytlarımız məhz bu göstericilerin olması yani tələb olunur. Ve burada bir başa bakın elə dikkat etseniz C bəndindeki sözlere telaffuzu bi vefa deyə olacaq. İ uzandı. Xəlifə deyə tələffüz olunacaq xəlifə. Sonra isə digər səbuhi deyə tələffüz olunacaq. Baxın, u-lar uzandı, i-lər uzandı. Deməli, qapalı saitlərimiz hansılardır? I, i, u, ü saitləri. Aydındır. Evet. Bu belə. Növbəti sualımız dedirəmsə, əgər vurğunu hər dəfə hecaların üzərinə qoyaq. Kitab. Eğer uygun gelmezse, deyirəm kitab. İkinci hecanı daha kuvvetli telaffuz etdiyim için, demeli vurğu ikinci hecaya düşdü. Sıradan bir söz deyək. Məsələn, deyək, qələm, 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 iki hecalı sözdür. Qələm, hecanı birinci, yəni vurğunu birinci hecaya qoyaq. Qələm demirəm, qələm deyirəm. Düzdür. İkinci hecanı daha kuvvetli telaffuz etdiyim için vurğu ikinci hecaya düşmüş olar. Və yaxud da məsələn, deyək ki, coğrafya. Coğrafya. Düzdür. İndi gəlin vurğusunu tapaq. Deməli, neçə hecalı sözdür? 1, 2, 3, 4. 4 hecalı sözdür. Hər dəfə heca qoyaq. Coğrafya demirik. Coğrafya. Coğrafya. Deyirik mi? Gözləyək. İkinci heca da qalsın. Digər vurğularda, yəni digər hecalara da qoyaq. Coğrafiya olmur. Coğrafiya olmur. Deməli, coğrafiya. İkinci hecanı Aynen. daha qüvvətli tələffüz etdiyim üçün vurğu hara düşdü? İkinci hecaya. Məsələn, Aynen. qeyd edirəm. Avtomat. Qeyd edim ki, V-la yazır. Avtomat. Av Tomat. Üç hecalı sözdür. Gəlin birinci hecaya qoyaq vurğumuzu. Avtomat deyə bilmirəm. Avtomat deyə bilmirəm. Avtomat deyə tələffüz edirik. Avtomat. Ben Və... 13 diye makaron neciye düşür. Sözünüzü kesmedim. Aha, bəli. Artıq Bismillah. müəyyənləşdirə bildik. Düzdür. Yəni bunlar bir nümunə olaraq. Hecalara ayırın. Bir de eğer hecada belə çağırırsınızsa cümlədə işlədi. Məsələn, sizə belə bir Aynen. sual. Məsələn, deyirəm günbəz. Günbəz. Deyin görünməli. Burada vurğu hara düşür? Günbəz, günbəz. İkinci hediye düşür. İkinci hecə. Günbəz. Necə tapdınız müəllimə? Ayrı-ayrı dediğim birinci hediye saldım vurun. Gördüm alınmır. İkinci hediye. Bəli, tamamilə doğru. Əla. Yaxşı, qeyd edək. Son beşik sözünə baxaq. Bunu qeyd edib. Normalda vurğu, əgər mürəkkəb sözdürsə, ikinci komponentin son hecasında olmalıdır. Normal hallarda, normalda belə olur. Yəni çox hallarda bu müşahidə olunan haldır ki, vurğu ikinci komponentin ikinci komponentin, yəni ikinci sözün son hecasına düşer. İkinci sözde ikinci hediye Son düşünün. hecaya düşer. Normalda ben bu formada müşahidə oluna bilər. Son bir. Aha, ama həmişə belə de yox. Həmişə belə Son deyil. Normalda bəli, bu beş. hal müşahidə olunur. Düşür. Son beşik. Son beşik sözündə görün vurğu hara düşür. Son beşik. Bence axırıncı hediye düşür. Axırıncı hecaya. Baxın, ikinci komponentin son hecasına. Ama istisna sözlərimiz var. Məsələn, Qarabağ sözü. Qarabağ. Qarabağ sözündə isə, əziz müəllim, görək hara düşəcək? Yok, bir denememiz ki. Qarabağ. Siz deyin baxaq. Karabağ. İkinci hediye düşür. İkinci. Möhtəşəmsiniz. Qarabağ demirik. Qarabağ deyirik. Aha. Düzdür. Ranı daha üstdə dedik. Daha üst qüvvət, yəni belə deyək, tempdə dedik. Məsələn, deyək Qaradağ. Burada da həmçinin. Qaradağ.
bu komponentte. Yani birinci heceye, birinci komponente düşür. Yani bunlar istisna sözlerdi. Ama şimdi desem ki Aydın. sarı köynek. Sarı köynek. Bu dediğimiz kaydaya esaslanır müəllimə. Bu dediğimiz Bu axırıncıya düşür. Bəli, Yani niyə? deməli, burada axırıncı heceye Aha, düşür. bitkin Aydın. yazılan mürəkkəb sözlərdə çox zaman vurğu sonuncu komponentin son vurğusuna düşəcək. Yəni son hecasına düşəcək. Çox hallarda belə olur. Amma xitablarda, müəllim, bir qayda olaraq xitablarda vurğu ilk hecəyə düşəcək. Məsələn, deyirəm, hər hansı bir söz deyək. Ceyran, ceyran, gəzmə bu düzlərdə. Belə bir şeirlə, məsələn, başlayaq. Müraciət. Burada müraciət. Bəli, Bu bu xitabdır, vurğusu ilk hecəyə düşdü. Amma deyirəm, Azərbaycan dağlarında ceyranlara rast gəlir. Ceyranlara, ceyran. İkinci hecəyə düşdü normalda, düzdür. Yəni bunları diqqət edin, nəzarətdə saxlayın. Qeyd edim ki, çoxaltma dərəcəli sifətlərdə, məsələn, deyirəm ki, sap sarı, qıpqırmızı, yamyaşıl. Bu cür sözlərdə ilk hecəyə düşər. Çoxaltma dərəcəli sifətlərdə ilk hecəyə düşər. Sonra bəzi Azərbaycan sözləri var ki, normalda Azərbaycan mənşəli sözlərdə vurğu son hecəyə düşür. Amma istisna var. Məsələn, dünən, dünən ilk hecə, bildir ilk hecə, bəli. Sonra yalnız ilk hecə, yalnız. Sonra ancaq, sanki bu sözlərdə ilk hecəyə düşür. Nəzərdə saxlayaq. Və bir də bəzi sözlərimiz var ki, vurğu, yəni vurğu ilə uzanan sait eyni hecəyə düşür. Belə sözlərimiz də var. Amma normalda sözdəki vurğu ilə uzanan sait üst-üstə düşməz. Amma bu qaydanı pozan bəzi sözlər var. Məsələn, sonra sözü, sonra. Baxın, sonra deyə tələffüz olunur. Və o uzanır. Vurğu da odur, uzanma da odur. Bu istisna bir hallardır. Bu sözlər sonradır, yenidir, bəzəndir, lakindir, daimdir. Bunları qeyd edə bilərsiniz. Bir də bəli daxilən. Bu sözlərimiz həm vurğusunu, həm də uzanmasını eyni hecəyə alan sözlərdir. Bəli. Aha. Yəni bunları bilsəz yetərlidir. Normalda vurğunu... Aha. Sonra kimi başqa sözlər var, Aysel müəllimə. Aha, görün dediklərimi yazdınız mı? Bəzi, sonra, yəni, bəzən, lakin, daim, daxilən, daima, bəli. Bu sözlərimizi qeyd etdiniz mi? Onun videosu var məndə, atmışsınız. Onları oradan qeyd edirəm. Mühtəşəm. Əla. Yəni, bu hissədə vurğuya aid olan əsas qeydlərdir bunlar. Çox da, yəni, özünüzü yormayın bu hissədə. Ehtiyac yoxdur. Vurğu çox nadir hallarda düşməsi gözlənilir. Bəli. Aha. Sonra müəllim, qeyd edəcəksiniz nəyi? Bəzən, bəzən elə hallar olur ki, Avropa mənşəli G, G, L, L, M, N tipli sözlər olur ki, bu sözlərdə, yəni mənbə dildə, yəni tərkibində bu samitlər olan sözlər, yəni alınma mənşəli sayılır. Yəni bunların bir neçəsini qeyd edəcəm sizə. Məsələn, testlərdə düşər alq, lü, ti, na, tif. Aglutinativ. Baxın, belə bir nümunə görərsiniz. Bu bir samitlə yazılır. Aha. Gəlməmişəm belə. Bəli, görə bilərsiniz testlərdə, sınaqlarda aglutinativ, sonra bir çox sözlərimiz var. Sonra tək hecalı sözlərimiz var ki, sonunda qoşa samitlə gəlir. Bu sözlər Avropa mənşəli sayılır. Məsələn, zən, zid, fən. Və qeyd edim ki, bu cür sözlərə artırılan, samitlə başlayan hər hansı bir şəkilçi artırlarsa, bu cür olacaq. Fənlər qoşa saitlərdən, samitlərdən birini itirəcək. Haq, haqlar. Fənlər. Amma istisna sözümüz var, müəllim. Bu hansıdır? His sözüdür. Bir də kül sözüdür. Kül. Bu sözlərdə bu sılar, lılar düşməz. Çünki his sözü də var. His sözü də var. Qeyd edin. Kül sözü də var. Digər kül sözü də var. Küll ixtiyar əlimdə olsa əgər, bu ümumi mənada. Aynen. Amma kül, məsələn, ocağın yanmasına qalan maddədir kül. Amma his, bir var insanın hissi, qoşası.
Bir də var. Yanıqdan çıxan hip. Ay, sağ olun. Bəli, bir də eləcə hissiyatda saxlaya bilərsiniz. Bunlar əsas məqamlardır. Sonra son dəyişikliyə əsasən qoşa, s samiti, samitli sözlər həm alınma sayılır, həm də bu sözləri qeyd edəcəm. Bəzi müəllimlər bunu çaşdırır. Baxaq, gəlin qeyd edək. Express bir sına yazılır. Bəzən iki s kimi qeyd edir müəllimlər. Kongres. Mən kongres yazıldığı kimi dedim. Kongres. Sonra qeyd edə bilərsiniz stres. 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 Yəni bu sözlər yadda saxlayaq ki, sonunda qoşa s samiti olmayan, yəni bir s samiti olan sözlərdir. Tamam mı? Aydındır. Amma belə deyim, sonunda qoşa samit olub alınma mənşəli olaraq. Amma dilimizdə bir s kimi qeyd olunur. Bəli. Akil məlmə, bu aglutinativ söz. Bəli. Aglutinativ söz kökü ilə şəkilçinin dəqiq ayrılmasıdır. Yəni, bu o termindir, belə deyim. Aha. Aydındır, aydın. Sizin üçün əsas qayda qeyd edəcəm. Bəzi müəllimlərimiz N hərfinin M kimi tələffüz olmasına aid prosesdə çətinliklər yaşayır. Bu hansı sözlərdir ki, biz necə edək bunları çaşdırmayaq? Bu məqamda nəyə diqqət etməliyik? Baxın, bunları nəzərinizə çatdırım. B, yəni sözün ortasında B və M samitlərindən əvvəl, baxın, əvvəl. N hərfi gələcəksə, N hərfi M kimi tələffüz olunacaq. Məsələn, zan, bak. Baxın, N-dan sonra B gəldi. Düzdür. N hərfi B və M-dan əvvəl gələcəksə, baxın elə, B-dan sonra, B-dan daha doğrusu əvvəldə gəlib. Demək, necə tələffüz olunacaq? M kimi qeyd etdik. Düzdür. Sonra, zambaq, günbəz, gün sözünü yata saxlayan günbəzi. Günbəz, gün düşən hissə. Bugün o həmin videoya baxmışam. Anlayışım var bu sözlərlə. Bir söz yazılır. Ey Allah müəllim. Ey Allah. Görürsünüz sizə necə kömək edir? Yəni bunlara diqqət edin. Ey Allah. Allah sizi qorusun. Təşəkkür edirəm əzizim. Bir də ki Muratdır, peyğəmbərdir, kömbədir. Onlar bu ilə yazılır. M kimi yazılıb, M kimi tələffüz olunan sözlərdir. Hətta bura artıra bilərik ki, nə artıraq. Bilmirəm, orada qeyd etmişdim də, mütləq qeyd etməliyəm. Məsələn, lampa sözü, lampa qeyd edim bu arada. Yeni qayda ilə bu formada yazılır. Sonra lampa, qumbara, quma atılır, qumbara. Ona görə M ilə yazın, qumbara. Ansambl, ansambl qeyd edə bilərsiniz müəllimə. Sonra qeyd edə bilərsiniz pambıq, hambal, kömbə, kömbə. Aha. Pambıq da M ilə aiddir. Sonra amper qeyd edə bilərsiniz. Sonra peyğəmbər M kimi qeyd edə bilərsiniz. Bomba M kimi qeyd edə bilərsiniz. Yəni bu kimi sözlərimiz ən çox da ambisiya düşür. Ambisiya. Bunu da qeyd edin. Sonra bir sözümüz də vardı. Simfoniya. Sim sözünü ayaqda saxlayın. Simfoniya. Simlalət. Simfoniya M. Tamam mı? Bunları qeyd edin. Əlavəmiz var müəllim. Aha. Baxın müəllim, bəzi sözlərimiz var. İki saatdə yazılır. Məsələn, qeyd edə bilərsiniz. Eyib, baxın iki saatli sözdür. Sətir, bəzən sətir ilsiz yazılırlar müəllimlər. Sinif, sinif. Fəsil, bunlar iki saatli sözlərdir. Zehin, sonra qədir, qədir, ilə yazdım. Sonra cisim, feil, şiir, əsil. Baxın, əsil sözü də var, əsil sözü də var. Bunlar başqa-başqa mənalar verir. Əsil köməkçi ilkisəsidir. Əsil həqiqət mənasındadır. Tamam mı? Aha. Sonra, yəni bu sözlərimiz iki saatli sözlərdir. İki saat var. Meyil sözüdür, müəllimləri çaşdırır. Sonra zehin sözüdür, dedim onu. Heyif sözüdür, isi var. Müəllimlər çaşdırır bu hissədə. Müəllimlər, abituriyentlər və yaxud da ki, liseyə hazırlaşan şəxslər. Yəni, burada çətinlik yaşayır. Amma bu sözlərə, qeyd edim ki, müəllimlər, bu sözlərə
İn şəkilçisi saytla başlanan hər hansı bir şəkilçi artıranda ikinci hecasındakı sayt düşür. Məsələn, sinir, in artıram, bu sinfin olur. Əla. Bir de bir çox bir saytlə yazılan sözlərimiz var. Bu iki saytlı sözlərinə qarışdırılır. Hansı sözlərdir? Hüsün, hüsün, hüzün, hüsün ayrıdır, hüzün ayrıdır, kəsir sözü ayrıdır, qəhr, iyisizdir. Nəbz, iyisizdir, qeyd edirsiniz. Zülüm, bir saatli sözler daha bunlar. Əsr başqadır, əsr başqa. Yani bunları nəzərə alın. Əsil, bayağı əsil yazmışdım, indi əsil yazdım, düzdür. Üzü, sonra sehir. 10 dəqiqədən sonra yeniden qoşulacağız, mənim vaxt tamam olacaq. Teams'ın üstünlüyü bilirsiniz də, ondadır ki, vaxt qırılması olmur, amma Zoom'da mütləq 45 dəqiqənin tamamında keçid edirik. Sonra əmir. Üzülü sayın. Xeyir. İndi belə bir məqama gəldik. Xeyir sözü xeyir kimi də yazılar müəllimlər. Xeyir kimi də. Xeyirlə xeyir tam başqa bir sözdür. Məsələn. Yəni xeyirli, uğurlu. Ay, sağ ol. Xeyir deyəndə xeyir fayda, xeyir deyəndə inkar edirik. Xeyir. Məsələn, axşamınız xeyir deyəndə, yəni axşamınız xeyirli uğurlu mənasında iyili yazmalısınız. Amma normalda siz dərsə hazırsınız, deyirsiniz xeyir. Deməli, burada inkar edirsiniz. Tamam. Yox, aydın oldu. Aha. Aydın. Sonra bu cıdıcı qaydası sizə deyəcəm. Bu cıdıcı qaydasında nəyə diqqət edirəm? Normalda bu samitlərlə bitən sözlərdə öz qarşılıqlarına keçid edirlər. Yəni, karlaşırlar. Yəqin izləmişsiniz bunları videoda. İzləməmişsinizsə də baxın. Karlaşır. İzləmişsiniz? Ağac. Tamam. Ağac sözü tələffüz zamanı ağac deyə tələffüz olunur. Məsələn, tüfəng. Tüfəng. G yazılır. K kimi tələffüz edilir. Yəni, öz qarşılığına keçid edir. Amma bir nüans var. Samitlə başlayan söz və ya şəkilçi qoşulacaqsa karlaşacaq. Amması var. Saitlə başlayan söz və şəkilçi gələrsə, sondakı samit tələffüz zamanı değişmir. Məsələn, desəm ki, burada hər hansı bir söz götürə bilərsiniz. Məsələn, düfəng, düfəng desəm bundağı, onda k kimi tələffüz olunur. Amma desəm, düfəngi aldım, düfəng, g olaraq qalır. Tamam? Məncə, bunu demişik de sizə. Saitlə başlanan söz artıranda, sondakı samit də olduğu kimi qalar və yaxud da k-yı, q-ı əvəzləməsi baş verər, olarsa eğer. Başqa hallarda dəyişməyəcək. Amma samitlə başlanan olarsa, söz və yaxud da şəkilçi. Bu sözlərdə... O sözlərdə mən deyim, Asimdən. Əlbəttə. O taksi sözü. A şəkilçisi artıranda çevrilir q hərfinə. Bəli. Amma bir qaydamız var. Gerb sözüdür, p-ya keçməz. Güc sözüdür, küç olmaz. Qərb sözüdür, deməli, qərb olaraq qalır. Yəni, bunlar istisnadır, ha, məlim. Yad sözüdür, yat olmaz. Bunlar dad sözüdür, olmaz. Dəyişiklik olmayacaq. Qab sözündə. Tək hecalı sözlərdə bu qayda keçərsizdir artıq. Tək hecalı bu tip sözlərimiz var ki, sondakı samit tələffüz zamanı değişmir. Sanki bir dediyimizi başqa bir nümunəmiz inkar edir. Ona görə istisnalarla qeyd edirik. Tamam? Aydın. Əgər desəm ki, Mirzə Ələkbər Sabir satirikdir, ikinci hecaya düşdüsə, satirik mövzuda yazan bir şəxs mənasına gələcək. Amma desəm, Mirzə Ələkbər Sabirin şeirləri satirik formada yazılıb, satirik mövzusunda yazılıb. Artıq əsərin Aynen. necəliyini bildirdi, sifət olacaq. Yəni, vurğusuna görə dəyişəcək ilk, sonu ilklə bitən sözlərdə. Leksik məna da dəyişəcək, nitq səsi də dəyişəcək. Əksər sonu ilklə bitən sözlərdə bu belədir. Məsələn, elektrik deyirik, düzdür, elektrik. Elektrik sözündə də həmçinin bu proses baş verəcək, amma nitq səsinə mənsubluğu dəyişməyəcək. Bir var elektrik, elektrikçi, bir də var elektrik sonda, yəni enerji növü. Məsələn, deyirəm, elektrik, elektriki, təmir etdi bu formada. Belə, gəlin keçək fonetik təhlilimizə.